Hörmətli izləyicilər, sizə bu günlərim maraqlı bir villa şəhərciyi təqdim edəcəm. Bura Avropa deyil, amma abu-hava Avropadır elə bil ki. Xırdalanın girəcəyində dairədən 100 metr qabaqda villa şəhərciyi. 1 hektarın içində gördüyünüz bu kadrdan da 30 dənə xüsusi villadır və burada ən nəhəng, ən böyük, ən gözəl villa satışa təqdim olunur. Çaylarınızı qarışdırın, təqdimata başladıq. Villanın girəcək, yəni şəhərcinin girəcək hissəsidir, hörmətli izləyicilər. Və burada villalarda görsənir. Bilirsiniz buranın özəlliyi nədir? Mən sizə deyim. Burada hamı bir-birini tanıyır. Çünki 30 villadır və hamısı cəmiyyətdə sayılmış, seçilmiş insanlardır və qonşulardır. Ona görə sakitlik istəyən hörmətli izləyici üçün bu gözəl bir yaşayış üçün təklif ola bilər. İndi isə mən sizə villanın həyətini, bir də daxili interyerini təqdim edim. Villanın əzəmətli görünüşündən birinci adama ləzzət edən, o baxırsan, duruş deyirlər, ona hörmətli izləyicilər. Məndən də yaxşı bilirsiniz də. Bu 4 mərtəbəli villadır, keyfiyyətli tikilib. 4 mərtəbə, birinci -1 padval deyə idman zonası, saunası filan var. Sonuncu mərtəbə mansarddır, amma yaşayış 2 mərtəbəsində var. Qalxıb göstərəcəm, birinci həyəti sizə göstərim. Sizə operator kadrdan göstərsin. Bura 10 sotdur, bisetka zonasıdır. Onun o tərəfində manqal zonasıdır. Gözəl vaxtlarımızdır. Bir sakitçiliyi var burada. Yəni, onu indi ola bilər, mən sizə kamerada tam göstərə bilmiyim, amma inandırım sizə ki, bura huzur dolu bir ərazidir, sakitlikdir. Yaşıl zona və burada hər cürə bir meyvə ağacları. Əgər meyvə sevənsinizsə, buradan bir dənə meyvə dərib yemək, deyir, öz bağımdan öz meyvəmdə, yəni. O tərəfdə sizə operator göstərsin, kombi, katerin otağı var, mühafizənin otağı var. Gedə o hissələr sizə göstərək. Xüsusi olaraq bağbanı var, baxırlar hər cür şərait, hər cür ağaca, meyvəsinə. Otaqları da görürsünüz də, mühafizənin evi, dediyim kimi, katerin sistemi. Bu da villanın yan tərəfdən olan görünüşüdür. Qırmızı qaban kərpiclə, yəni bəzədilmiş üzlüyüdür. İndi isə içərisinə keçək. Villaya girməmişdən sizə bir açılıb bağlanan, pultla idarə olunan elektron teni görsədim. Bağlandı, maşın qarajı oldu, dəyəlinizə gündən qorumaq üçün. Bir də qapılar da pultla idarə olunur, elektrondur. Bu isə villanın girəcəyidir. Xoş gəlmişik. Əzizləyicilər, yer paraketdir, laklı paraketlərdəndir. Bir xol hissəsidir. Sağda isə geniş zal otağıdır. 65 kvadrata yaxın sahəsi var. Burada kondisioneri var, mebelləri var. Kıstati, onu da deyim sizə ki, bu villa 850 minə komplo satılır mebellərinə. Əgər yox, xanımınız desə ki, mənim öz mebel zövqüm var, onda görə 50 min sahibi çıxa bilər, 800 min manata sizə təklif edir bu villanı. İndi keçək mətbəx zonasına. Mətbəx ərazisi çox genişdir, əzizləyicilər. Burada bir 40 kvadrata yaxın bir sahə var. Mebellər quraşılıb. Hazır bir villadır. Bu sitə, yəni bu şəhərci Qaradog 2015-ci ildə tikilib. Yəni ortalama 10 ilin şəhərciyidir. Bura paltar üçün olan çamaşır otağı, bura sanitar qovşağı. Mən sizi dəvət edirəm. İkinci mərtəbənin xolunda 4 yataq otağı var. Operator sizə başlasın valideyn yataq otağından təqdim etməyə. Əzizləyicilərim, sizə bir şey deyim ki, burada gördüyünüz istər mebel və yaxud istər təmirdə tikinti materialları olsun, hamısı Avropadır. Özünün daxilində hamam otağı var, kondisioneri var. Bu otaqda razitkalarımız İtaliya cevizdir. Bura növbəti bir otağıdır. Burada da eynən
mebellər var. Növbəti otaq təqdim edim sizə. Hamısında dediyim kimi Avropa konseptidir. Hamamı var daxilində, rahatlıq üçün. İndi isə keçək 3-cü mərtəbəyə mansardı sizə təqdim edeyim. Mansard zonası genişdir, əvvəldən sizə deyim. Radiator panelləri, kondisioner və hamısı yerə vurulan paraket növüdür. Əzizləyicilər, divan, əyləşmək üçün TV, istirahət zonası və 8 dənə də günəş düşən işıq. Hündürlüyü də çox kifayət qədər yaxşıdır. Mansard da demək olmaz. İndi balkon görüntüsünü sizə son olaraq göstərdim villanın. Bu da həyəti. Dostlar, dəyərli izləyicilər, sənədi, kupçadı, əlaqə nömrəsinə zəng edin baxmaq üçün eksklüziv bu villa sizə qismət olsun. Sağ olun, var olun.